Ondan sonra nələrə biz diqqət yetirməliyik? Deməli, orada gəlir demək Təbriz xanlığı. Təbriz xanlığı. Və sual belə düşə bilər ki, əsasının Əfşar tayfaları tərəfindən qoyulan Cənubi Azərbaycan xanlıqları. Məsələn, birini dedik Urmiya, digəri isə Təbriz xanlığıdır. Təbriz xanlığının əsasını qoyub, deməli, Əmiraslan xan Əfşar. Əmiraslan xan Əfşar tərəfindən qoyulub, aydındır mı? Və bu da birləşdirmə siyasəti aparıb Təbriz xanlığı. Birləşdirmə siyasəti aparıb. Hansı xanlıqları birləşdirib? Ərdəbil və Qaradağ. Qaradağı birləşdirib. Lakin onun şimala yürüşü, Şimali Azərbaycana yürüşü uğursuz olur. Şimal xanlıqlarına yürüşü bunun uğursuz olur. Aydındır mı? Aha, deməli və sonradan da təbii ki, xanlıq zəifləyir. Qeyd elədiyimiz kimi 1783-cü ildə İmamqulu xan, Urmiyalı İmamqulu xanın bura yürüşü olur. O da yəni burada qalib gəlsə də, amma sonradan Təbriz xanlığı özü zəifləyərək süqut edir. Aydındır? Bu da oldu Təbriz xanlığı. Sonra hansı xanlıq haqqında danışaq? Deməli Xoy xanlığı. Aha. Deməli Xoy xanlığı. Xoy xanlığı xanlıqların hamısı yəni 1747 götürdük. Yəni onun yaranma tarixi təbii ki Nadir Şah öləndən sonra. Bir dənə Şəki xanlığından başqa Şəki xanlığının müstəqil Şəki xanlığının yaranması 1743-cü il götürür. Çünki o dövrdə ki Şəkini hadisələri ələ keçirir və özünü xan elan edir. Bax o dövrdən də Azərbaycanın xanlıqlarının əsası qoyulur. Yəni müstəqil xanlıqların yaranmasının əsası qoyulur. Amma bəzi kitablarda yəni qeyd olunur, yəni ilk yaranan xanlıq Quba xanlığı. Bu əslində səhvdir. Çünki mən dedim ona qalsa yəni 17-ci əsrdə xanlıqlar vardı. 1726-cı ildə orada göstərir, yəni Hüseynəli xan Ruslar tərəfindən təyin olunur, amma müstəqil xan olmur. O Rusiyaya tabe olan bir xan olur. Şimdi çatdı nə demək istəyirəm? Bizim danışdığımız bu xanlar isə tamamilə müstəqil xanlardır. Yəni heç kimdən asılı olmayan, de facto müstəqil olan xanlardır. Aydındır? Aha. Deməli, Xoy xanlığının əsasını qoyur Şahbaz xan. Şahbaz xan qoyur. Aydındır mı? Və Urmiya xanlığı yaranan vaxtı Şahbaz xan əvvəl ondan ittifaq bağlayır, amma sonradan bayaqlara dediyim kimi Kərim xan Zəndin yalan vədlərinə aldanaraq ona yəni tabu yəni onun tərəfinə keçir. Və Urmiya xanlığının Urmiyanın mühasirəsində də iştirak edir. Amma sonradan Urmiyada qələbə qazanandan sonra Kərim xan Zəhn Xoy xanını da özü ilə digər Azərbaycan xanları kimi aparır Şiraza, Şiraz qonaqlığına və orada onu əsir saxlayır. Aydındır. Bundan sonra niyə yəni belə bir şey sual düşə bilər ki, Urmiya xanlığından sonra xanlığının zəifləməsindən sonra Cənubi Azərbaycanda ən güclü xanlıq. Ən güclü xanlıq. Kimin ki, hansı xanlıq olub? Xoy xanlıq olub. Xüsusən də Əhməd xanın dövründə. Əhməd xan, yəni 1763, 1700, səhv eləmirəmsə 1786-ya qədər bu hakimiyyətdə olub. Və Əhməd xanın dövründə bu xanlıq da yəni birləşdirmə siyasəti aparıb. Birləşdirmə siyasəti aparıb və digər ətraf xanları özünə tabe eləyib. Azərbaycanın şimalına yürüşür. Yəni, hansı xanlıqlar tabe eləyib? Əvvəlcə ondan qeyd eləyək. Yəni İrəvan, ondan sonra Naxçıvan, sonra Qaradağ, bir də Təbriz olmalıdır. Təbriz. Bu xanlıqları özünə tabe edib, amma qısa müddətli tabe edib də təbii ki, ondan sonra elə də böyük bir uğur qazana bilməyib. Aydındır. Deməli, Xoy xanlığı da belə. Sonra nəyi danışacağıq? Sonra gəlir bizə deməli Şahsevən tayfasının əsasını Şahsevən tayfası tərəfindən əsası qoyulan xanlıq. Bu hansı olacaq? Bu Ərdəbil xanlığı. Ərdəbil deməli Şahsevənlər tərəfindən əsası qoyulmuşdur. Bədir xan. Şahsevən Bədir xan tərəfindən xanlığın əsası qoyulmuşdur və bu xanlıq bir müddət 1784-cü ildən başlayaraq Qubalı Fətəli xanın da Qubalı Fətəli xandan da asılı vəziyyətə düşmüşdür. Aydındır. Aha, bu da belə. Sonra gəlin indi Qaradağ xanlığı. Ərazi iki yerə bölünən xanlıq. Qaradağ xanlığı. Qaradağ xanlığı. Bunun əsası Kazım xan tərəfindən qoyulub. Və mərkəzi Əhər şəhəri olub. Mərkəzi Əhər şəhəri olub.
Və bir müddət Urmiyadan, sonra isə Qarabağ xanlığına asılı vəziyyətdə olub və nəticədə 1782-ci ildə deməli Qarabağ və Xoy xanlıqları arasında bölünür. Qarabağ və Xoy arasında bölünür. İndi hamısının bir-bir ərazilərini göstərəcəm. Onların arasında bölünür. Sonra Şaqaqilər tərəfindən əsası qoyulan xanlıq. Az xanlıqdır, Sərab xanlığı. Sərab, Əli xan Şəqaqi tərəfindən əsası qoyulan xanlıqdır. Ondan sonra belə bir sual da düşə bilər ki, məsələn, müqəddəm tayfası tərəfindən əsası qoyulan xanlıq. Marağa xanlığı. Müqəddəm tayfası tərəfindən əsası qoyulan xanlıq hansıdır? Marağa. Yəni, müqəddəm tayfası. Əli Qulu xan. Müqəddəm Əli Qulu xan. Deməli, bu xanlığın əsas qoyulmuşdur. Sonra bir xanlıq da var, bu da deməli Zəncan xanlığı. Zəncan. Deməli, Zəncan xanlığının da əsasını qoyub, deməli, bu da Əfşardır. Yəni, Zülfüqar xan Əfşar. Zülfüqar xan Əfşar qoyub bunun əsasını və bir müddət də Qəzvini də özünə tabi edir. Həmçin. Qəzvini də bir müddətlik tabi edir. İndi baxın, bax, Əfşarlar tərəfindən əsası qoyulan Cənubi Azərbaycan xanlıqları. Hansılar oldu? Cənubi Azərbaycan xanlıqlarının üzərindəki yer. Təbriz oldu, Zəncan oldu, sonra hansı oldu? Urmi oldu. Bu xanlıqların deməli əsası Əfşar tərəfindən qoyulur. Ərazi iki yerə bölünən xanlıq desə, hansını götürəcəksiniz? Qaradağ xanlığını götürəcəksiniz. Sonra Qubalı Fətəli xandan asılı olan Cənubi Azərbaycan xanlığı desə, hansını götürəcəyik? Ərdəbil xanlığını götürəcəyik. Deməli, Urmiya xanlığının zəifləməsindən sonra Cənubi Azərbaycanda ən güclü xanlıq hansı xanlıqdır? Xoy xanlığını götürəcək. Sonra birləşdirmə siyasəti aparan xanlıqlar Cənubi Azərbaycan xanlıqları deyilsə, Cənubi Azərbaycan xanlıqlarına söhbət gəlir. Hansıları olacaq? Yazıram burada. Deməli, birləşdirmə siyasəti aparan Cənubi Azərbaycan xanlıqları. Hansıları olacaq? Urmiya, düzdür mü? Xoy, sonra Təbriz, Urmiya, Xoy, Təbriz. Elə bunlar. Urmiya, Xoy və Təbriz xanlıqları, deməli, Cənubi Azərbaycan xanlıqları, bu, deməli, bu Cənubi Azərbaycan xanlıqları birləşdirmə siyasəti aparır. Aydındır. Aha. Bu da belə. İndi gəlin xəritədə bu xanlıqların ərazilərinə baxaq. Düzdür, xəritə var. Xəritə var. O xəritədən də siz baxa bilərsiniz. Yəni, kitablarda xəritələr var. Amma ümumi, yəni Cənubi Azərbaycan xanlıqlarının ərazilərini gəlin müəyyənləşdirək. Baxın, təsəvvür eləyək ki, bura bu Azərbaycan əraziləridirsə. Deməli, Urmiya xanlığının ərazisi düşür bura. Sonra Maku və Xoy xanlıqları. Deməli, bu təxminən bax buralara düşür, deyilə. Maku və Xoy xanlıqlarının əraziləri, deməli, bu ərazilərə düşür. Onlar ilə bir-birinə yaxındırlar. Aha, deməli, Maku daha yuxarıdadır. Maku yuxarıdadır, Xoy isə aşağıdadır. Aha, sonra Təbriz xanlığı, təbii ki, Təbriz ərazisi, yəni mərkəzdədir. Düzdürmü? Bunları mən niyə deyirəm? Birdən deyirəm, məsələn, düşər də deyər ki, Əfşar tayfalarının idarə elədiyi xanlıqlar, yəni bunları göstərin. Belə bir sual düşər birdən. Ona görə mən deyirəm. Sonra Urmiya xanlığının ərazisi biraz daha geniş idi əslində, yəni buralara kimi gəlib çıxırdı. Sonra bax bu aşağıda burada Təbrizin düz aşağısında burada Marağa xanlığıdır. İndi mən hamısını yazacağam. Araz boyu ərazilərdə bu ərazilərdə deməli böyük bir xanlıq var. Bu deməli Qaradağ xanlığıdır. Aydındır, Qaradağ xanlığıdır. Sonra bu ərazilərdə təxminə bax buralarda buralarda deməli bu Ərdəbil xanlığıdır. Aydın mı? Sonra Sərab xanlığı düşür bu araya, populların arasına düşür bax belə. Və bu tərəfdə də burada deməli Zəncan xanlığıdır. İndi bir-bir yazıram. Bax buradan.